Ermənistan hükümeti baş nazir Nikol Paşinyanın nəzarətində olan Rəfaret qəzeti vasitəsilə Qarabağ ermənilərinə Azərbaycan vətəndaşlığını almağı təklif edib. Məlumat həm Qarabağ ermənilərini, həm də Ermənistanın ictimai rəyini separatçı layihənin bağlanacağına, onun iştirakçılarının əksəriyyətinin sıravi Azərbaycan vətəndaşına çevriləcəyinə hazırlama məqsədi daşıyır. İlk növbədə məqalənin müəllifi Avetis Babacanyan diqqəti bir neçə aydır ki, İrəvanın Qarabağ ermənilərinə Ermənistan vətəndaşlığı verilməməsinə yönəldir. Bəs ermənilərin bu yöndə apardığı təbliğatın arxasında hansı maraqlar dura bilər? Bakı Xəbər Media Qrupunun rəhbəri siyasi şərhçi Aydın Quliyev bunu ermənilərin yeni bir planının tərkib hissəsi kimi dəyərləndirir. Stat, bu Qarabağ ermənilərinin Azərbaycan vətəndaşlığına nə dərəcədə meyilli olduğunu öyrənmək məqsədinə də xidmət edə bilər. Ancaq bu versiyaya az ehtimal verirəm. Daha çox bu qənaətdəyim ki, bu ermənilərin gələcəyə hesabladığı planın bir hissəsidir. Onlar yaxşı başa düşürlər ki, əgər Xankəndi və onun ətrafında ermənilər qalıb yaşaya bilməsələr, onlar gələcəkdə heç vaxt Azərbaycana qarşı ərazi və ermənilərin problemləri ilə bağlı hər hansı bir iddia qaldıra bilməzlər. Özlərinin gələcəkdəki ekspansiyonist planlarını bir daha qaldırmaq üçün Ermənistan üçün Qarabağda ermənilərin qalıb yaşaya bilməsi olduqca vacibdir. Ermənilər başa düşürlər ki, əgər Azərbaycan vətəndaşlığını qəbul etməsələr, oranı tərk etmək məcburiyyətində qalacaqlar. Bu baxımdan da gələcək planlarını reallaşdırmaq üçün çıxış yolunu belə bir addımı atmaqda görürlər statın sonu. Politolog Rəşad Bayramov isə Bakı xəbərə açıqlamasında bildirib ki, ermənilərin bu gedişinin ən başlıca səbəbi mövcud reallığı yaxşı dərk etmələrindən irəli gəlir. Onlar anlayır ki, qarşılarında iki seçim var, ya mühacirət edib Ermənistana getmək, ya da Azərbaycan vətəndaşlığını almaq. Qarabağ erməniləri revanş planının mümkün olmadığını artıq anlayırlar. Buna görə də belə bir addımı atmağı düşünürlər. Təbiidir ki, bunu qəlbən deyil, məcburiyyətdən edirlər. Xankəndidə və Qarabağın digər ərazilərində yaşayan ermənilər Azərbaycan vətəndaşlığını qəbul etdikləri halda ictimai-siyasi həyatda dövlət idarə etmə sistemində iştirakları mütləq təmin olunacaqdır. Ermənilər Azərbaycan Konstitusiyasına uyğun vətəndaşlığı qəbul edərlərsə, qanunverici və digər orqanlarda təmsilçilikləri onların hüquqlarıdır. Yerli idarə etmə orqanlarında da fəaliyyət göstərmələrinə heç bir problem olmayacaq. Yəni, onların bütün hüquqları təmin ediləcək. Prezident İlham Əliyev bunu dəfələrlə ən yüksək səviyyədə səsləndirib. Vətəndaşlığımızı qəbul etmirlərsə, yaxşı yol, gedə bilərlər. Hazırki məqamda onların bu addımı atmaqdan başqa çıxış yolları qalmır.